Onun gəldiyindən qonşular xəbər tutmuş. Thank you.
Zöhriye elçi göndermez içine de düşünmüş. Kastakhanaları gezen de görür. Sonra ona kadar satıp ki Zöhre Selme nişan. Oy Müzeffer. Değiller o katipde demekini var. Allah özü kömeği olsun Selim'in. Ha bacım. Tamam be Mehrala. Özellerini hemşeki kimi cennet diye cennet. Sen bu hayatını neyle ediyorsun? Şimdi baktığında buralar tamam başka güzel. Yenile deme maşallah yakışı takmamıza. Aferin benim şeytan kızım. Başçıların defleti ancak
etmiş edecek milletlerle doyunca. Ay sen, söyledi dersin, yerinde bulanı var. Ay babacığım. Amizetler, kestene bıçakla soktum, anla değinmek yükseltim. Ya ben de dostum var, benimle konu planlı ağız planı oyun verdim. Geçtim erkeğim zeferlerle, yaptık sonra. Diyorlar da bunun orası yaptı. Diyorlar ikisi de marza var biraz abi. Selim. He. Ne oldu benim kırmızım? Ana Nece! Gel oyunluk sana. Selim. İsmail'deki dostumuz her yanına geldi. Elbette. Çoruğu çoruğu var mı? Mənə xəbər çatdı ki, atası rəhmətə gedib. Atası rəhmətə gedib? Səlim, yəqin sən gedəsən, dəmə? Əlbəttə, Zöhrə getmək lazımdır. Yüzü gün yetkisidir. Səfər! İşləsə olmaz, gəlmə. Sən Müzəffərlə vaxt İsmailə geçirsən. Baş duyu, olmaz, gəlmə. Özür dən qəz payını çəkir. Yaş deyilən boş getməzdir. Baş duyu, olmaz, gəlmə. Müzəffər. Yaxın cüm akşamların birini de mən gidərəm de. Ne seçtin sağ ol? Səni başıma gəlir. Bu anlar sövmüş, itirafir harada olacaq? Harada olacaq, ay nəmcana. Enkevedeye pat balınacaq. Ay bacım, kirlemə. Daydın gələr, kirlemə. Sen bilirsən ki, o uşaq sağırmışaq. Qalmadan işlər arası yoktur. Bilirəm, arxalı qısını, bilirəm, Allah kəssin belə güzəranı ki, biz yaşayıq. Mən israfirə dedim ki, abala, o bir may bayramında zafresyonlu şairlerin şiirlerini okuma. Hem de çoktu o elde kayırma şairler peyda ol. Hükümet yanında da üç hürmetleri var. Onların şiirlerinden oku geçsin. Gidi yok ki yok. Ay başıma canım, şehir üstünde de adam tutarlar. Gider ya, bağlanma. Beni çirki ağzında bir tane kumura açarını atan zehriyeye ben. Yok sefer yok. Susmak korkaklık alametini. Korkaklık adamı simasız eliyir, simasız. Her şey yaksa olacak yoldaş Kerimur. Her şey düzelecek, yaksa olacak. Bizde pis adamlar var aramızda. Vallahi yaksa olacak Müzaffer Bey, her şey düzelecek. Düzelecek, düzelecek. Hele düzelecek diye bir ağzını gelip ucuna çıkmış. Müzaffer, dövbeti gelişin dedim size. Selamünaleyküm. Yol kesirdim. Prokurorun vahşini gördüm. Dedim bir görüşün de, Kerimov yoldaş, bizim kendimizin fakridir. Tamam Meleki, hoş geldin, hoş geldin. Sarı bacı, sen bu bacı, tamam, bu şarkı daha kuru verdim, oynamamış değil ki oynamaya, geçmemiz Sen de
Bilenler mahvedilir, aslar ise layıklı yerlerin. Bir güzel bir şeraitte cisma karayla meşgul olmak kime lazımdır? Meğrolar bilmirler ki, Kremle giden bütün erzeler keşfet benim sularım üstünde olacak. Zehlem gelir bu erzebazlardan. Meğer azdır Respublika'da düşman mevbeğinde duran yaşlılar, şairler, ziyalılar. Biri yazır, ışıklı dünyadan nece el çekin. Mecbur ediyorlar, el çekersin. Başka birisi, atmacatır, idraki sönül başçıların maksadı ancak bilirik, bilirik taşar atırlar. Biri şikayet edir ki, niye göre mene kırda burjuva yaşlıyız? Mene olsam olsam, iri burjuva yaşlı olarak. Ne olur? O, hele iri burjuva yaşlığında cezası iri olur. Kardeşim de, oğlanlarım da, bu dünyada o tek var.
ağladım. Oh tek yalnız söndüm. Çok senetlere inanmıyor. Hazır, o özellikle canlı senetlere. Yoksa burada sınıf edemeyi çünkü senetler lazım. Ben daha önce kardeşimin öyle bir haber yoktu. Yazık anam, yollar yoruldu. Öyle hey, vay piyada gidin şehre. Ama taş evin kapıları bağlanır ağzına. Atama paran günler. Anam da şehirden kaydırıyor. Yine bacım cidde kaldım. Səmirsiz sən doğulan gün. Mənim üçün doğuldun, məndən xəbərsiz sən doğulan gün. Sevgi üzüyünün qaşı sayılsın sən doğulan gün. Dünyanın məhəbbət yaşı sayılsın sən doğulan gün. Nə yaxşı şeydir. Sən suya. Əsmət, Əsmət, şeir nə? Rəhbərimizə daimlə qardaşım barədə bir məktub yazmışam. İstəyirsən sən atan barədə olsun. Yazıqlarım xeyri var. Hazır! Salam Meleki! Salam Meleki! Hazır! Nedir? Hazır! Erlan! Senin insan alışları hakkında megale yazmışam. Ben seni çap edeyim. Çap ederim. Esma! Sen de başlamışsan bizim gazet için şehir yazmaz ha? Hayır. Sizin yavaşlar hakkında ne davranıyorsun? Sen bizim gazete teste şehir ver. Geçin. Ona göre ki, Esmer senin şehirlerini sevir. Şehirle ham sevir da. Esmer sulusu mehabbet sen sirli ada. İnsanlar da adalar kimi sirlidir. Esma! Şehirdir! Ver bura. Koy okuyun, ne yapayım sana? Dost şehrin dost okuma hakkı yok diye. Ben icazı vermem sana. Onda ben icazı sapıyorum. Esti bahar yeri dedim sesindir. Seni seven şahsı hürmet edindi. Ben indi bildim ki nedir mehabbet? Elden kalbi ahıp gedir mehabbet. Ruhum da, eşkim de bugün senindir. Ela! Dayan, dayan! Aşağıdan, yukarıdan aşağı herifleri bize. Esmer! Esmer'i sevirsen hiç meredi bilsen! Ebessan Allah! Şair de utancak ola. Utancağın oğlu olmaz deyiblər. Neşi de? Çattırırım Esmer'e. Neşe şey ola?
Dost ölürük. Bax, o səni göbək kəsməndir. Göbək kəsmə. Bunlar keçmişin mənfur qalırlarıdır. Doğrudan, bəli. Mən də bu fikirləyəm, amma... Əmmas odur ki, mənim gözüm başqa bir qıza düşür. Şəhərdə yaşayır. Onun da əmması var. Atası tutulur. Nə olsun? Atası tutulur, mənim sevmək olmaz. Sevmək var, evlənmək olmaz. Əsmərin də atası tutulur. Onun üçün də onu evlənən kim də? Yo, mən o var. Şəhərdə nə var? Əsmərin atasından bir xəbər yoxdur. Yox. Nisə də mənim kimi yazıq olur. Qalıb bu küçələri, yolları ölçülür. Ana, görəsən, onların atası qayıtmaz. Allah eləməsin, ablama. O da gedər gəlməz bir yol olsun. Görüm Allah, qan içərə. Onu belə görüm, qan qussun. Buna yer de, göğe de, buna hal işlerden olsun, yanılır. Hazır başı ödün. Senin şehirle yazdığıma mektubu gelip Moskova'ya çatırım. Doğrudan? Ne yakışı? Oradan bura gönderdim. Buna niye? Ben onu Moskova'ya yazmıştım, Kremli rehberimize. Ey ulu rehberim, eşit sesimi. Dayım günahsızdır, kardeşim kimi. Ha. Bugün hatırası var o şehrime. Harada? Orada de o, enkiledi de. Doğrudan? Demek şehir rehbere çatıp, ana bakarsan, eğer ona çatıpsa, serencam verip dayımı da, kardeşimi de bırakacağıma! Kaş sen diyen kim olsun ay baba, kaş sen diyen kim olsun? Allah! Ne böyük bir inan var onda. İlahi, beş oğuldan yadigar o tək balama sen özün kömək ol. Görəsən, Xəzər bu dünyada başını dolandıra biləcək. Belə yaşamaq mümkün. Bu dünyanın ipinə dözə bilmirəm. Bu ağırlığı çekebilirim. Cebrail! Thank you.
ki bu dünyanın önü düşündüğünü çeker, bilmem. Senden ilah almam, ilah. Ama almamdır, merak. Almamdır. Kader güven kıssa değil. Ama senin bana bahşettiğin gözüm. Ben de... Dözürüm. Feryadım içimdedir. Gülüşüm çöhremde. Ah ne etsin Bedri? Bu dertlere bir cevap getirsin bize. Her gün sana dua ediyorum herhalde. Var ol ki o pak tabiatıyla bizim ruhumuzu uzak temanın enginliklerinde boğuyorsa. İnan, gözümü, imamı yitirmeye olmaz. Gözümü bana sendir, sana. Kişiden bir haber desinler. Kim kime draymıştı, kim kime? Ele bile orada işleyenlerin hamısının yüreği taştı, demir aynısı. Bilirsen ki sen giden yolları ben de günde yüz yol ölçürüm. Ama biçarelerden bir haber vermediler ki verdiler. Tarih ne pis yolda koşullaştı. Ay neyse. Ne ben ağır güçtüm. Yoldaşım alı gelen bacalar. Gözlerim ben buymuş aynı. Dümen. 10 saat ayakta durandan sonra birden kapı açıldı. Ele sevindi, ele sevindi ki. Bir cevaz verdik, nene bakıp ne dese yaşlıdır. Bacı bir de buralara ayağımı basma. Neyse bunu vurma acaba? Kolumdan tutup kollamak istedim hani. Hem bile yerimden de takada bilmedim. Ama bu çarşamın parça parça oldu aynısı. Hay Allah. Dur benimden bağrım çatlıyor. Gelsene bu dertlerim acına. Kes de yaşımı toy çaldıran. Mehri, alem bilir ki Esmer o Kamsamoğlu velinin göbek kesmesidir. Ne bize ne diyenler. Bakma adetti. Uşaklar gene özden seçip sevsinler. Öz bilirsen. Onu da bilirim ki Esmer o Kamsamoğlu velini sevmir. Peki babalarımız hoşbaht olsun. Aziz dinleyiciler, ulu rəhbərin səhər solunu konsertimizə başlayır. Hayatın,
daxili, xarici düşmənlər üzərində qazandığı qələbənin şahidi olmuşum. İctimai həyatımızda, təsərrüfatımızda inqilabı proses edir. Xalq düşmənləri aşkar edir. Yoldaşlar, bəzən görürsən, xalq düşmənləri bizim ailəmizin içindən çıxır. Biz onlara qarşılamamız olmalıyıq. Atamın, keçmiş atamın, mən artıq ona ata kimi baxa bilmirəm. Qolçama olduğunu, kənd təsərrüfatına ziyan vurduğunu vaxtında gördüm, bu suala mən müsbət cavab verə bilmədim. Gör, buyur. Gör, asasın satan bir adam orada necə? Hələ bir tamam cəmatı dedi ya. Gör, gözü kime vermək istəyirsən. Bugün gələsin satan sabahı vardır. Məndən olsa, çora köçələ verər ama bu gidin otu ye bir şey yok. Yoldaşlar! Məktəbimizə xalq düşmənlərinin uzanan əllərini vaxtında kəsmək üçün nə kimi tədbirlər həyata keçirilir? Buyursun, məktəbin direktoru Qəni Qəniyev cavab versin. Buyurun, buyurun. Mən nöqtə, vergüllər vasitəsilə ulu rəhbərlərinizin azları oxunan çah məhsullarını vaxtında yığışdırmaq üçün nə kimi tədbirlər həyat keçirilir? Siyasi körlüğa tutulmuş Qəni Qəniyev hətta bu cür yazıları görmək bacarığından da məhrumdur. Gözlərinizə iri bir eynək takın Qəni Qəniyev. Sənin dediklərində cəsarətdən çox qorxaqlıq hiss olunur. Əsmə! Qara məni basınca mən qaraqlarım. Vəli! Yəsə atan tutun basırandan sonra cəsarətlənmirsən ha? Gərək nə qədər daş ürəkli olaqsan göz atan tuturasan. Deməli, siz ona dil verirsiniz. Hanı partkom? Partkom Şahbazov özünü xəstəliyə vurub heç iqzata da gəlməyib. Hə də, bəli. Partkom Şahbazov ürəyindən evdə yatır, mənim qoşumda mən bilirəm. Hmm. O gün yazığa o qədər sözlər dediyim ki, daş olsaydı əriyərdi. Hə. O da... Qəni kimi sənə cavab qaytarmadı, saldı ürəyinə. İndi odur, bax, düşüb yat, yorulur döşəyə. Mehrana, siz mənə şeylərə qarışmayın. Qəni Qəniyyət, mən sizin cavabınızı gözləyirəm. Yaxşı, indi mən burada nə deməyəm? Taksırımı boynuma almalısan. Vəli! Sən! Qəni müəllimin heç bir taksiri yoxdur, kəndimizin aqsaqqalıdır. Hansı təksirimi? Siyasi körlüğümü! Vəli! Art onu yatağa saldın, ürəyim soymadı. İndi mənim qəstimə doğursan. Nə sözdür ki, madı yandı mənə deyirsən? Heç fikirləşmirsən ki, mən sənin müəllimin olmuşam. Səndən 30 yaş böyüyəm. İndi sən məni itham edirsən. Qəni Qəniyyət! Mən kimlərin yanında cavdihəm, onu özüm bilərəm. Səni isə öz başlılığını meyləsələr bilmirəm. Sözümə cavab ver, taksırı boynum alırsan ya yox. Bak, hansı təksirimi, hansı? Şagirdlərin siyasi tərbiyəsinə məşğul ola bilmədiyini, mən elə demirəm ki, əl yazmaların ərəb əlifbasıdır. Bu da şagirdlərə mənfi təsir göstərir. Ərəb əlifbasını bilməyin, yəni bir çələri var. Var! Ərəb əlifbası keçmişin qalığıdır. Siz ordulu oynayırsınız, Qəni Qəniyyət. Bilirəm. İndi xalqın minlərlə olanları silsəmilərdə çürüyür. Deyirsən, yalandan mən hər şeyi boynuma alım, canım qurparsın. Bəs gecə yarı gedib qayıtmayanlar necə olsun? Qəni Qəniyyət! Bizim cəmiyyətdə xalq düşmənlərinə yer yoxdur. Onda birinin üstünə gücünü də qoy, yaz ki, mən də o gedənlərin birisiyəm. Elə gələn yaz toy bayramdır. Mən yazan deyirəm, Qəni. İfşa edərəm. Həqiqət acı da olsa, qulaq as. İradəsizlik və qorxu
mütlüğe açılan pəncərədir. Qorxu hissi, köləlik duyğusu elə bir şeytandır ki, qəlbdən çıxmasa, biz hamımız həmişəlik mənəvi şikəst olacaq. Buna bax! Coğrafya bəlli filosof olur. Həzərimiz yoxmu? Qəlbə bu qəlbəndir, da. Mürəkkəb satıyor ki. Sən gəl, danışma. Qurbanlar bahasına dövlət qurbu kimi. Qəni qəniyə hükümət singlaqçılar həmin dövlətdə alışmaq deyir. Siz də deyirsiniz ki, onu əz qoy gözünüzdə. Hayır! Mənim bir yolum var. O da ulu rəhbər bizim yoludur. Çıplar! Qonaqlardan utan! Qonaqlardan utan! Oğlum Təzər, onsuz da Talih mənim üçün öz hökmünü verib. Mən heç nədən qorxmuram. Bax, nə qədər ki aranızda belə satqınlar qalayıb ərdəşəm, hələ gecə yarısı çox qorxlar dinləşək. Sənin gözlərin kördür, Vəli. Yolun hayanadır, bilmirsən. Gördünüz? Gördünüz? Yox, yox. Qəni müəllim yaxşı adamdır. Bax, bütün uşaqlarımızın hamısına dərs deyirlər. Ondan işin olmasın. Yaxşı adamdır. Ay, Vəli, sən Allah, qəni müəllim dediklərini daha oralara yazıb göndərmə, elə burada qalsın. Amanın günüdür, sən Allah. Yaxşı, yaxşı. Qəni məsələsi tutardı. Tutardı. Keçirik başqa məsələyə. Yoldaşlar, biz halk düşmənlərinin qohumlarıyla istəməyə bacarmalıyız. Gənc şair Xəzər, ulu rəhbərimizə aid bir neçə şeir yazdı. Gəlin xahiş eləyək, həmin şeirdən bir olsun. Ana dilimə ibadət. Sənsən ucalığım, sənsən qürurum, mənim ayrılığım, görüşüm də sən. Gecədən süzülən ağ aspaq nurum, gündüzdən boylanan güləşim də sən. Ay ana dilim, göylər lailə desin, dağa baş qoyum, mənim intizarım, nigaranımsan. Həsrət səhrasında bir içim suyum, sevgi dənizində gür ümmanımsan, ay ana dilim. Səndən uzaqlarda siz qaldı gittim, ancaq səslənirdin yuxularda sən. Bəlkə müvəqqəti məğlubiyyətim, amma ki, əbədi bir təntərəmsən, ayana dedim. Əzizdir öz yurdum, torpağım mənim, mən ki vətən deyən təriqətdəyəm. Ucam, ey müqəddəs bayrağım mənim, önündə əbədi itayətdəyəm. Məni bu səcdədən ölüm ayırar, sonra diz çökəcək övlaqlarım var. Ay, ana dedim. Yaxşı başarırlar. Anası da hər gün gəlib kəstirir bu binanın qabağını yoldaş getirir. Dedim ki, mən bir də onu buralarda görməyəm. Biz tədbir gördük. Qovmaq istəyəndə o... Ha,
Çarşafı çıplı belinde kaldırman yine geldi. Ele diyor taşı. Buna ver. O prokuror Kerim Ongoğumu değil ki. Ele diyor taşı. Kahretsin kızım. Gözel hapisleriniz var yoldaş getir. O arvadı getirin bırak. Başla. Koy görsün ki ben nece humanistim. Koy bütün republika işitsin ki ben halk düşmanının kovumuyla nece mehribanlıkla görüşürüm. İnkılabı rehber rehimli olmalı da başarmalıdır. Beş oğul da olmasan, bunlarla kahveliye bilersin. Üçünün mezarı onsuzdu, bana göz dağıdı. Birini de tutup apardılar. Boğazımız. Hele kardeşimi de tuttunuz. Hala oğlumu da. Erken, beni de tutarsınız. Son beşi oğlunda şair olup. Şehir yazar. Yok ağlaşma benim. Ona hele şahir demeyi olmaz. Yine böyle de özücün cizma kara eliyiz. Ama şehirle mektup yazmalı yakşı bacarır. Bir oldu eğer eski bir söz yazılırsa kişi günahım. Ben demişim o yazar. Oyma baksız söner oldusun ayım. Günahsız tutulup kardeşim dayım. Yakşı. Sakin sen demişsen, o da yazsın. E sen nereden bilirsen onlar günahsızlar? Onların ne günahı var ay başıma gönül, fahır adam var. Oğlumdaki bolşevik cibinde de o kırmızı kitapçası var. Sen işine rahat olma. Her şeyi mahkeme halledeli yarana. Bizim cemiyette günahı olmayan cezalanabilmez. Eğer kim cezalanırsa gerek öz destekleriyle imzasıyla cezasını boynuna alsın. Bunu oğlumun prokuror Kerimov'dan soruşabilirsin. Bedbaht senin, onu da tutuklar ay başına dönün. Özü yıkılan ağlamaz diye bilir. Bak onların ne taksiri var. Bırakın onları. Onların hiçbir günahı yoktu, sehavetinizi bizden esirgemeyin. Allah kömeğiniz olar abala. Onlar kıyamın iştirakçılarıdır. Kıyam. Kıyam neydi aybaşı? Eh ana ana. Ülkenin bile bir ağır vaziyetinde kıyam sözünün manasını başa düşmeyen tekçe bir nefer varsa diyesin o da sensin. Allah abala, benim çok işlerden başım çıkmadı. Her tarafta üsyan takribat. Böyle geçse kanlar bağısını kurduğumuz bu devleti itirebilirik. Onu korumak her bir vatandaşın mukaddes borcudur. Yoksa eksinkılabı çıkışlar bu ülkenin direklerini uçurabilirler. Eksinkılabı. Onlar şeyler başa döndü. Yani inkılaba pişman olma. Elbette. Yok yok başa döndü. Bizimkiler hemşe pişman olsun. Peki sen duyan olsun. Valla düz yerim adam. Allah hakkıyla. Yakşı Arbat, sen göre. Sen burada Allah tebligat yaparma. Benim çimimde Allahsızlık kitapçası var. Kitapçan olur olsun, ne olar ki? Ama Allah korkunu da yüreğinden çıkarma baba. Nece? Yani diyorsan ki kanıyla, canıyla bolşevik olan ben. İndi de durma Allah'a inan, ha? İnan. Ah. Ta dile getirdi ki ben. Üç oğul içirdim. Karım da vaktsiz köştü bu dünyadan. İlişkiler
sayılmadım. Heç yerə yalvarmadım. Bəlkə Allaha pənah gətirdim, ona yalvardım. Niyə yalvarırsan? Heç niyə yalvarmaq lazımdır. Yalvarmaq əyilməkdir, kiçilməkdir. Mən istəmirəm ki, bizim analar belə olsun. Sən ədalət naminə mənim yanıma gəldin, mən də ədalət naminə əlimdən gələni edəcəyəm. Allahın oğlum, sizin bu əldənə minlərlə adamın gözləri dikilir. Tək bir hökmüz və seriyər ki, adam ölə də bilər, qala da bilər, itər də bilər. Deyir qağaylar, dəryadır. Soralar göllərdə, sərçələrdə, küllükdə işələnərlər. Qanın quşlar öylərin tavanında, tolağaylar yan yaşıl çöllər qoynunda. Qartallar sən zirvələrdə yuva qurulmalar. Dağıtmayın o yuvaları! Dağıtmayın o yuvaları! Yalvarırım sizə dağıtmayın o yuvaları! Olsa, boyuna da qadir olsun. Edə bilərsən. Duzlu balık yedirdi. Su da vermeyin. Başlayalım Beşketim. Eller o kuru balığı. Çok sevin. Eller yok Beşketim. Yok Beşketim. Ele deniz ki Latmen'in de ağzını suya aktı. Köpeğin ağzını suya akar da. Düz bitirdi yol Beşketim. Yok Beşketim. Belki ona doğrulmuş pındır da böyle gel. Gerçek. Sabah özüm onu dindireceğim. Başlayalım. Yanımdaki
yerdi müharibə cəbhəsidir. Yüz minlərdən insanlar həlak olur. Günəş parçalar kimi, bəzən də qıpqırmızı qan piyaləsi kimi görünür. Ey Xəzər, yeryüzündə bu qədər qan piyaləsi olar. Olar Əsmər, bax, şeylərin arasında bir ot gəlir. Adına Bağırdələn deyirlər. El arasında ona Bağırdələn deyirlər. Bağırdələn? Heyvan onu çeyneyi budanda bu çok yakışı. Herden o dışı kalır heyvanın burnunun karelerinde. Heyvan fınkırır ki burnundan çıksın, bakın daha da derine işte. Yakışır onun ciğerine. Bağırını denir. Öldürür. Öldürür. Ona göre de ona bağır denen değil. Bugün insanlar da var. Var Esmer. Onlar adamın yüreğine girir, sonra iliğine işleyir. Özde yalanla, mühkanla. Deyirem bu dünya nece dünyadır. Adi otur, bağır denir. Cəmiyyətdə o qədər bağır denənlər var ki, adamın ürəyini didib parçalayır özü də allada allada. Sus ki, belə bil. Bana gelirsən. Evet. Götür müsən? Ne danışırsan? Kardeşimin kastetini bilmişsin. Esmer! Gitme oğlum Esmer! Çələng toxuyursan. Ha, çələng. Məqalə yerinə şeir yazırsan qızlar. Əsmərin səsini eşitdim. Gəldim bu şeiri verim ona. Ver o şeiri bura. Əsmər yaxşı qızdır, bu ona layiq deyil. Mənə inanmırsan? Dünən gördüyün iclasda səni necə qutardım cəmaatın əlinə? Gedək mənimlə. Hara? Evə. Gələk mənim ya deyəndə, adam biraz xofa düşürür. Gecə qapıları dönə deyirlər. Gələk bizimlə. Hə, indi gecədir. Gəl, gələk. Gəl, düz, gecədir. Məlim, məlim. Thank you.
Yılmaz Kerimov. Yadındadır. Sana dedim Aleydar Karayev'e sansever imtina eyledin. Hemiz Sultanov da ocu. Dedim Cavid'e kol çek, kol çekmedin. Müşüve dedim kol çek, ona da kol çekmedin. Seni bildin ki kol çekilenler tapılmaz. Ne tapılır? Senin o kadar sadık nükerlerin var ki. Tabi böyle kişinin yanında böyle danışmara. Dur tatibim. Budur. Senin buyruk bulun. Yoldaş tatib, siz buna fikir vermeyin. Bu her işe beledi. Bununla başarmak olmur. Ne yönüm indirece sen? Adalet çerçisi. Teşekkür ederim. Şimdi yaşamak benim için daha da sanlaşıp bütün inanlarımın üstünden kaç çekmiş. Ancak bir inanım değişmez daha. Hansı diyor? Adalete inan. Adalete inan. Eh Kerimov, Kerimov. Ben senin yerinde olsaydım. Telesme. Bak gelen olarsa. Su. Kaç. İçirsen. Serin sudur. Yaman dözümlü sen. Bu yakşı sifatlı geçiştiği vaziyetten çıkış olabilirsen. Yakşı. İres ettim beni görüm. Adalet sen niye değilsen. Adalet. Onu diyorum ki. Her şey hayatta senin istediğin kimi gitmeyecek. Hayır. Hakimlerin özünü de bir gün sorgu sorula çeken tapılacak. Parkanın katline zırt getirip boynuma alacaksan ya yok. Seninle razılaşmamak parkanın zıddına çıkmak demek değil. Sen gel de böyle sözlerle İsmail'i kıyamını örtbastır eleme. Dedim ki kıyam meselesi olsa olsa ancak provokasyadır, provokasya. İstintaka şeyen ne diyor? İstintaka paranlar kimlerdi? Özün dediğin kimi el bağlı köpekleri. Görürsün de yoldaş kötüm. Ha. Belki bir taşın var. Utanma be. Ben bilirim ki benim günahım olmasa da ceza vereceksin. Ancak senden bir haşım var. Eğer kişi sensin. Ara bu. Aileme dokunma. Arkayın ol. Benim mevhubiyetim senin galiben. Şimdi sana sababilersen, kesedebilersen. Ona göre ki ben senden rahim gözlerim. Çünkü sen benim barışmaz şartlı düşmenisin. Sen halk düşmenisin. Her oldu sen halk demek değilsin. Yine son sözü halk diyecek. Göre onda sonrası ne olur? Ne olacak sonrası? İkiniz de aynı güllerle vurulabilmesin. Ama aynı darabacından asılabilir. İşte o darabacından sen asılırsan. Sefer abi. Sefer abi. Sefer abi. Sefer abi. Ali Sefer abi. İsmail'e kıyam üstü açılır. İnkar etmeyin dayanası yoktu. Bu kıyam meselesi ancak provokasyadır, provokasya. Yoldaş Katip Leytinat Seferov kulluğunuza hazır. Sizin devlet karşısında hizmetleriniz yüksek kıymetlendirilir. Tüm meseleler aydınlık. Lakin siz bize İsmail'e yakaladığınız bir balaca olsa da danışın. Biz İsmail'e gelende sürprizden garajın kapılarını açıp gördüm ki maşının bagajı doludur. Ama neydi bilmedim. Hikmet Seferov. Maymahut gösterim sen. Yokum anamsın ki maşının içinde nedir? Yoldaş Çatı.
Mən prokurorun sözündən çıxa bilməzdim. Dedim, qoy, içəri, aparıb verib verirsən. Sonra? Sonra operativ işçiləri öyrəniblər, görürlər ki, maşının bagajındakı silah imiş. Buna nə sözün var? O dəqiqə altını özü götürülmüşdür, yolaşıq. Çeyir, çörək kəsdik. Arada, necə hürmət, izzət var bu səfər. Bundan sonra bütün müqəddəs şeylər mənim üçün tatlandı, məhv oldu səfər. Mən nə qədər də sadəlik olmuşam. İnsanlara inanmaq lazımdır, Kerimov. İnanmaq. İnsanlara? Ancaq sizin kimi əclaflara yox! Yəsən sözünü... Yox! Az təsir edir. Biz fikirli yola gedir. İsmayıllı qiyamına başlıq etdiyi boynuma alır da yox! Yürümə lə! Qiyamın başı olduğu boynuma alırsa yox! Yox! İsmayıllı qiyamın da iştirak elədiyi boynuma alırsa yox! Yox! Boynuma alırsa yox! Yox! Ay anam, adam hiç olabilir ki, bu cür güzel,
təmiz mavi göl üzünə birdən birə belə buludu gələcək. Yavun, buludlar başımızın üzərindən çəkilmək. Bax, bulud getdikcə böyüyür. Yeddi başlar daha yoxşuyor. Gör ağzını necə açır. Ben bir əcdahanı nağıllarda işlemişəm ona. Bu neçə ayağı var. Ey Xəzər bala, sen gördüğün o əcdaha qorxulu bir oğul. Yer üzərində o qədər dört göz, iki ayaqlı əcdahalar var ki. İtham edirsən, Moskva isə yumşaqlıqda. Bu qəddarlıqdır. Bu vəhşilikdir, vəhşilik. Siz Azərbaycanda xalqın başına turp əkirsiniz, Moskvanın qabağında isə qorxub titriyirsiniz. Mən heç kimlə, heç nədən qorxmuram. Sən millətin ən namuslu, ən dəyanətli oğullarını məhv etməklə milləti ölmə sürükləyirsən. Yaltaqlar, qorxaqlar, bəli-bəli dedikcə, taxta fikm artıb çoxaldıqca bəlkə millət öz böyüklüyünü, ucalığını unuda bildi. Öz böyüklüyünü, ucalığını unudan millətləsə bacarmaq çox asandır. Belədir. Sənin belə mütəfəkkir olduğu mən heç bilmirdim. Millətin tarixi yaddaşını əlindən almaq mütləyə gedən ən qısa yol... Danış, danış. Edam qabağı mütləyinə danışma ixtiyarı verilir. Çox sağ ol ki, heç olmasa edam qabağı mənə söz verirsən. Elə isə, qulaq az. Nə əcaib sürü yahu bunlar. Öndə rəhbərlik edər meymunlar. Harı! Rəqsi təlim ediyər axsaqlar, əzəmət düşkünü də alçaqlar. Bir yığın kör qravuzluq yaparaq, göstərir zülməti aydın parlaq. Hər gülər üzdə ölüm, qan görürəm pək yaxın dostları, düşmən görürəm... Çək! Предоставили карт молчать. Mənim kəndimdə nə zəhərli ilan getirmişsən. Prokurorlara qoşulana bilmirdin bir olacaq. Ölki satqınlıqla çörək yiyirsən. Bu satqınlıq deyil adı Şirinov.
sadəcə olaraq vətənə xidmət. Pərvərdigar, daha kişi də kişi kimi görünmək istəyir. İndi müstəntiq gələcək, onu da görə eləyəcəksən. Mənim müstəntiqlə qorxudma. Tancıqın ləkə vurmaq, o qədər də asan deyil. Mənim taqsırım nədir? Taqsırın olmasaydı burada deyilirdi lan yazı. Səni boğaram, ədruf! Salam, kardeş İrena. Zafar. Onun yuraklar. Koş. Zafar. Bunu oyun mu Zafar? Oyun bağla tutardı adı Şirin'e. Sonra da İsmail'lere. Yazık. Yazık haloğlum. Gör sana neçə inanıp. Bu inamı kazanmağı bacarmak lazım adı Şirin'e. Alçaklık ne? Tamam kışkanış birazdan susarsan. Dediğin çörek gözünden gelsin Zafar. Çöreği adamın başına vurmazlar, hadi Şirin'le. Hadi adamım! Senin kimi alçakın yok! Bir de başınla böyle dağıtmazsın! Benim taksırım nedir? Hiç olmasa benim yaşıma! Yaşıma ödüm, ihtisat var! Böyle danış! Sevmetiniz başlasın. Bizim tanlar, kurbanlar bahasına grup yarattığımız hükümete karşı durmak cinayet. Kardeşim hanım, cinayet. Kolçamak, dayı kimler ne var? Ecihan'ı, Ecihan'ı kolçamak. Ben gittim var yok mu? Çoktan kalkosun hesabına çekilirim ki. Bu ilk bakışta böyle kardeşim hanım. Aslında sen... Baştan ayağa kapitalist yurlu adamsan. Yok. Ben senin pırktanları var. Nifret ediyorum. Evvela ben senin için sen yok size. İkincisi senin nifret edip elemeğinin benim için önemliyeti yok. Üçüncüsü. Bey. Yoldaşlarım bunun hakkında verdiği izahatları oku. Müzaffer'in elinden 5 sen çıkıp. Buna ne diyorsun? Bu tula oğlu tula. Hamısını özünden uydurur. Kusur ver. Taşıdığı neftin yarısın kenara satır. Buna ne diyorsun? Doğru ne danışır? Ne danışır bu? Takılan barla od vurmak istiyor. Buna ne diyorsun? Yalan! Ağzı yalan! Ben yoku! Gözler hakkında dilenlere beğeni beğeni değil mi? Yok! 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 Canlar süvarisi yaratmak istiyorsunuz ki gözünüz ne görmesiniz. Demek var ki bunun ötesinden çok büyük müvaffakiyetle gelmişsiniz. Kulak az Kerimov ve yadında sakla. Senin kimi partiye sokulmuş 300 bin kamlisi güllelemek benim için 300 bin manat karşılamaktan kat kat asandır. Kavuristin kıymeti ne ucuz oldu? Biri bir manat ha? Susana bu! Görürsen de... beni beğenmi. Ama ben öz yerim diyem. Sen de öz yerinde. Halk düşmanı olduğumu boynuma al, bağışlayayım seni. Hiç vakit! Hiç vakit! Eğerim o, Zöhre Hanım'ı kimin ümidine koyup gelirsen o dünyaya? Bunlar,
inanır o. İnanıram. Beni beğenme. Ama kalbini senin kimi iblise verdi. Seni kadın yok. Hiç şeytan da beğenmez. Varır.
Əldə qəlbə axıb gedir məhəbbət. Əldə, Ruhum da, eşkim də bugün sənin ruhum, rıh. Buyur. Əsmər. Necə? Hə? Əsmər. Mənim başıma adım çəkir. Həzər yazın. Qovmun, qovmun. Sən gülsün sən, hə? Həzərdə çatma. Hər ikimizin canı mənim əlimdən çıxartmaq. O iki, mənim taksiri nədir? Sənin taksirin odur ki, istəyin olan qızın cavabını çəkmirsən. Qeyrətin vardı, cavabını verdin, daha mı qeyrət? Mənim üstünə əhkəm yaşmə. Hamısa bol təkdir mənim. Hamısına bana bak. Bu qazanın dərsini vermək, mənim borç olsun. Onu dinləm, be. Kişədə görüm, nə qucağımı sanır. Ama sən de onu veremədən. Bu Xəzər, saman altı su yerindən deyirdin boğamı çatsın da. Demə boğamı gəlin be, hayvan kişi! Vacib olmasaydı gəlməzdin ki, Mehran. Gəl gedə içəriyə. Anam da bizdədi, yaxşı çay dəmləmişəm. Yox, çay vaxt deyil, Mehran. Xəzərinin bir balaca işim var. Özürlər, yaxşıdır. Nə oldu, baba? Heç yerə bilə, bir balaca işim var Xəzərinin. Xəzər, ayıq mı? Hə? Gəl, baba. Hoş gördün Hüseyin. Keşəklinər. Evə gəlib gedən adamsan, sənə niyə keçə evə dəyir? Gəlmişəm. Düz deyirsən, gəlmişəm. Amma səhv edib gəlmişəm. Mən səni başa düşürəm Hüseyin. Hə, mən səninlə uzun uzaqdan şımaya vaxtım yoxdur. Alaq qazı. Kətdə adam tanmadın sataşmağa. Ala sən nəkarısan ki, mənim başıma heç qəlal edirsən. Bunu sənə məli deyil, çoğunun sifətindən. Mən bunu boş yerə gəzdirmirəm. Sənin də boğazın üzərəmin, Əsmərin də. Əsmər rəşil olmasın, onun heç bir günahı yoxdur. Və öz başım dözüm bilərəm. İstəyərəm, doğrayaram da, kəsərəm də, asaram da. Hüseyin, sən çox əsəlisən. Biraz sakit ol, adam görsəyədə deyilə, görün nə deyirsən. Mənim səninə söhbətim. Bax bu cürümü, götür, sən bıçağın, mənim yumruğumdur, götür de, götür de! Mən səndən vuruşmaq istəmə. Korkarım bir korkak, qarəsini ver! Ərzaqla, şirin, ərzaqla! Anan namaz üstündəymiş! Sen! Anan haqqdadın, qalsın soruya! Haqqdadın, qırsa babalar, hansı haqqdadın? Onsuz dərinlər oğlundan yox olub gedir. Sən də burada qırıl qalırsan? Ahşeyn, sən Xəzərə bıçaq çəkirsən. Onun atası vaxtsız ölüb. Sənin də atanı tuturlar. Dünya bir-birinə qarışır. Dərd üstündən dərd gəlir. Belə bir zamanədə siz can deyib can eşitməlisiniz. Axı, Nisar, oğlu niyə məni balama bıçaq çəksin? Aniyyə, amma sən özün bu uşaqlara kömək edin, kömək edin. Namərd olun. Abala, Hüseyin. Axı biz babamız, deyirsən düşmən ola, hə? Arada buyruz duyanların ipi ilə görüşürsən, o buyruz duyanı sən də yaxşı tanırsan, mən də olasın. O qarının da dərsini vermə, mənə borc olsun. Sən məni Mehranın yanında hala dön. Atam tutulan günlər, bu evin kişisi mənəm, mənəm, mənəm! Atan evdə olsaydı, boğazını üzərdi sənin!
ben kendim üstüne necə çıkacağım? Cemaatin üstüne necə bakacağım? Diyecekler ki başına sıçtılar dinmedi. Bundan sonra yaşam kentte görüm nece yaklıyırsan. Bastır! Kurban olsun senin o bircə xəzərinə. Vallahi bilmirəm bundan sonra senin üstüne necə bakacağım. Ölsem bundan yaxşıdır vallahi. Sen niye ölürsen aynısı? Sen niye ölürsen? Bu dünyada o kadar ölmeli adamlar var canım. Ben bilmiyorum. Bütün bunlar o kamsamol delinin işidir. Ben bilirim ne herifte onun işidir. Dedim emanetle. Bu delinin uçaklığı piştiği görün. Bu deliyip kime okşadı bile görsen. Zemanesinin oğludur. Yüzü kara olsun onun. Kara. Çok şadım. Buyurun Aylas. Zehra Hanım. Şimdi ailenizin de erinizin de talihi sizin öz elinizde. Siz benim talihine yanırsınız. Elbette bu. Nece? Siz halk düşmanı adıyla tuttuğunuz prokuror Kelimov'un da talihine yanırsınız. Günah hakkında boynuna alma cezanı yüngülleştirebilir. Olan günahı, olmayan günahı yok. Siz Kerimov'u günahsız hesap ediyorsunuz? Şüphesiz, şüphesiz. Kelimov çok gayretli, namuslu oldu. Respublikada kanunun, edaletin qələbəsi üçün əlindən gələni elədi. Lakin bu bəzilərinin xoşuna gəlmədi. Görünür qanun naminə müstəqil sərbəst hərəkət etmək istəyənlər üçün bizdə indiki şəraitdə heç vaxt da imkan olmayacaq. İndi cəmiyyətimizə ləbbih deyənlər lazımdır. Kerimovsa bunu bacarmazdı. Zəhrə xanım, sizden yaxşı vəkil çıxardı ve onda da ərinizi müdafiə eləyərdiniz. Mən ərimi yox, ədaləti müdafiə edirəm. Ədaləti. Yəni ədalət o günü qalıb ki, siz onu müdafiə edirsiniz. Xanım, yaxşı olardı ki,
Yalnız erinizi müdafiəlemeye çalışın. Sizin qalaq qalaq qovluqlarda yüzlərlə Kərimov kimi qeyrətli oğulların taleyi damdalanıb. Haq ədalət tapdanıb. Gözünüzü pərdanə götürün. Heç kəs haqqı ədalətin sürbəs etmək fikrində deyil. Siz deyən olsun. Ərimin tərəfində durmağım ədaləti müdafiə etməkdir. Haqqın da gözlərini bağlamaq, qulaqlarını qapamaq istəyənlər var. Özünü Allah sayanlar çoxalıb bu gün. Onlardan biri də mənəm, eləmi? Buna şübhəniz mi var? Elədir. Elə isə deyin. Deyin, yazıq anaların, qadınların nə günahı var ki? Qapılar dalında qalıb, ərləri, oğulları, ataları üçün göz yaşları dökürlər. Hərdən başqalarının ürəyinin səsinə də qulaq. Siz... Siz o vaxt mənim ürəyimin səsinə qulaq asa bildinizmi? Mən o vaxt şahid deyildim. Amma siz Kərimov seçdiniz. Kərimov da o vaxt Respublika prokuroru deyildi. Adi müstəntiq. Baba Süfrə, mən o vaxt Kərimovu prokuror təyin edəndə elə bildim ki, sən yumşalacaqsan. Bu xəyanətdir. Xəyanət! Xəyanət gürültülü sözlərdir. Yaxşı-yaxşı fikirlər, ərin haqqında, qızın haqqında və özün haqqında bir daha fikirlər. Siz məni bu gündə xəyanətə çağırırsınız. Yox, ağıllı hərəkətə. Xəyanət, rüsvayçıq. Bəs, uçuruma yuvarlanmaq necə? Arının namusunu qoruyanlar həmişə ucada durur. Ucalanın başı tez qılınca gələr. Onda siz hamıdan ucada durmuşsunuz. Gedə bilərsiniz. Dayanın! Dayanın sizden ricadır. Ne ricadır? İcazı verin, erimle görüşün. Görüm, erin için yaman darık mısınız? Yakşı. Yarım size görüş verenle. Zöhre. Tam. İstərdim ki, bu ulduz həmişə nur Kərimovun ailəsinin Orta Asiya istirahətə göndərilmə vaxtı çatıb.
bir pazarda canın kimdir? Ne istiyordu? Allah'ın içine başa düşmedim içine. Çok dumanlı damış. Ne oldu ana? Senle yamalı bağlanırdı. Değirdi ona inan dostum. Ah, Allah cehennem Allah olsun. Derinden gelen eli verdiğini faiz anlar gideydi. Hiç ne bileyim. Bir onu bilir gerek tez ses değil. Söhbetimizi hiç kes bilmesin. Hiç kes bilmesin. Bu dehşetli günlerin sonu olacak ana. Sabırlı. Sabırlı ağabey. Ne gece var ne gündüzü. Uykum ölçecek. Yaman günün ömrü az olur. Yok ana yok yok yok. Ben yaşamak istemiyorum Allah. İstemiyorum. Asablarını içil abla kız. O ben bir gün ederlerim. Pişir onu boğmak istiyorum. Onun ecrini özüm vereceğim kız. Kimse ben diye. Özüm vereceğim onun ecrini. Yok ana yok. Ne bu dünyada kurmuş. Ne fazla istiyorum ben ona göre. Ne? Neyle ne istiyorsun onu? Rica seni isterdim giderdim şimdi. Yok. Allah'ım. Koymarım. Koymarım. Senin adın kalsın abi. Hiç neden araya girmem neden saldın? Kuşla ben anneme dalı kesin kalıp yürümler. Ah bu da şeytanın. Kader sen istiyorsan kader. İnşallah senin için bir toy düzeldik. Bir toy düzeldik gel görelim. Toy nerede ayağını doyduydı ben yaşamazdım ben. Kendine bakma.
O yaxşı dostu. Onlar onu yoldan çıkarmalar. Ben seni burada düşürüm Esmer. Şehircide kim mektup yaz? Kısasını alacağım. Bu zenciri boğazına salıp bütün kendi gezdireceğim. Gelin elim, bir sille çekin ekin geçsin belki. Ana, hayır sen, ha. Ben burada durma, çık git. Sakin, sakin. Geçin gelin bakalım. Melin, salam. Şuna değsin senin salamın. Senin acanı yetin mi? Yani, yakışılığın değil, kalsın kulluğunda. Kalsın. Bırak! Gel gel. Kanım evlen. Evlen gelmişse, bu yolda bu iti oldu. Kalsın. Allah olsun. Yani. Benim babasını ben atam sana eline. Sen! Bana dur! Sen! Bana! Bağışla ben ayağınızı. Ayağınızı. Dişsiz bana gerek teşekkür ediyor. Esmer! Ah! Ben! Esmer lan! Sen beni tanış edin! Beni! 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 Sen o uğraştığı da bozarırsın! Bak sen! Bizim yuvamızı dardan sen değil mi? Sen korkan acılar! Tüpürüm senin bu yaşlılığı! Geçme! Ali! Geçme! Ali! Geçme! Düşmanlığı şekilini aparmak olmaz! Olmaz!
kız. Qurub yaratdığımız bu cəmiyyətə qarşı dururlar. Minlərlə cəbələləri. Ölkənin bu vəziyyətində hansı azadlıqdan danışmaq olar, arva? Olar. Əgər sizin kimi qapı dibi yalayanlar olmasa. Danışıqla sərhət qoy, arva. Hər bir şeyə sərhət qoymusunuz. Tək bir qanunsuzluq, sərhətsizdir. Qorxmuram mən sizdən. Eşidirsiniz mi? Korkmuram. Hükmünüzü eşitmeye hazıram. Ben hüküm veren değilim. Hükmü icra edenem. Bilirim. Siz buyruk ulusunuz. Biz ulu rehberin büyük ideyaları uğrunda vuruşuruz. Lazım gelse kurban üyeleri. Satkınlan kurban olmaz. Bir adam ki yediği çöreğe hayanet edilir. Ondan ne istesen gözlemel olar. Yakın gel Erman. Yakın gel. Təsdiq elə ki, sənin xalan oğlu bağda katibin dalınca. Ayıqla tıqırız! Nə danışdı katibin dalınca? Axı sən özün də o bağdaydın, nə danışdı? Yadına salın, dört gözlər məsələsi! Yeryüzündə o qədər dört gözlər var ki! Əzibi çox bilmiş kimi aparma, arva, təsdiq elə, bu sənin xeyrinədir. Bu sizin xeyrinizədir. Sənə bu, belə lazımdır. Sənə də lazımdır, arva. Başa düş, təsdiq elə. Oğlun israfı azadlıq götürdü. Mən öz xalı oğluma böhtan atım. Əgər oğlumu bu yoluna buraxmaq istəyirsiniz, mən bunu istəmirəm. Onda oğlum güllələnəcək. Ziyadının gəlsin, asıl. Axı, bu bədbaht uşağın nə günahı var? Onu da bu işə niyə qatırsın? Axı, Kazım dedi, günahı olmasa buraxacaq. Günahı olmasa? Arva, təkrar eləyirəm, günahı olmasa! Amma sənin oğlunun o qədər böyük günahları var ki, mən sənə düzgün yol təklif edirəm, sənsə buna razılıq vermirsən. Allahdan qorx! Allah buna haqqanı yerdə qoymaz. Mən axırıncı dəfə təkrar eləyirəm. Təsdiq elə, oğlun israfı azad. Götür ki. Nə dəhşətli bir insansan. Düz 10 il ailəmizin üzvü oldun.
gözlə kimi ürəyimize girdin. Sənsiz əlimizi süfrəyə uzatmazdın. Hiç olmasa o günlərin xatirinə bugün məni oğlumla görüşdür. Oğlunun ölümünə hökmü özüm verdin. İndi onunla da görüşmək istəyirsən, hə? Allah'ın sana səfrər, oğlumla verir. Hiç olmasa bu yaxşılığını görəməzdən. Sən bura niyə gəldin ana? Səni görməyə qurbanın olum, səni görmək. Sənin heç bir günahın yoxdur, bana fikirləmə, səni tezliyilə buraxacaq. Hə, ana, məni buradan buraxacaqlar. Səfər özü də belə deyir. Hə, elə bugün bütün məsələ həll olunacaq. Yox, yox, ay, Allah, bu nə işdir, nə müsibətimizin başımıza gəlir, ay, Rabbim, oğul. Allah özüm məni bu balığa göndər, yox. Ana, sənə qurban olum, ay ana. Özünə dərd vermə, qurbanın olum. Ax, sən bizə ata vəssisən. Özünə dərd vermə, qurbanın olum. Bizim arxamız, dirəyimiz sənsən, ana. Bilirəm, başını çox bəyalar çəkir. Ancaq heç vaxt əyilməmişsən. Uca durmuşsan dağ kimi. Özünə fikir ver, qurbanın olum. Buradan çıxan kimi, torpağa özüm şunluya zamana, özüm əkəzəm, özümdən müqayyət olan... Vaxtınız qutardı! Allah! Həmşəlik mi getdin oğul? Sən əlini tanıyamadın bana, ürəyini qırmaq istəyəmədin. Əlvida, əlvida! Allah! Mənə ölüm göndər, ölüm! Ölüm göndər ki, bu göz dağında görmüyün! İlahim! Böhtanlardan, iftiralardan yerdə göğün olsun yanın! Bu qanlı cinayətlərin son olacaq mı? Son olacaq mı? Her
Her iki yarım olsa da anlısı bildir. Güller yerde. Ölen indirden misafirine ateş yapıyor. Onun düşmanlarına divan tutma! Divan! Ben seni ziyan dedi, düşman dedi! Siz! Canım kim? Kim? Susam! Bağdatsın! Çekilin! Ben Irak'ları idealarını yerine getireceğim! Ben imdiler bırakmadan! Benim için yalnız bir hakikat var. Bu da olur rehberin idealarını yaşatmak. Yaşatmak! Tüllenensin! Sürgün olunsun! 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 Stalin kılıncının kurbanlarını, Azerbaycan'ın mert oğul ve kızlarını bir dakikalık sükutla yad eder. Ne?